Mənim sənə deyib, sənin işin bunları vaxtında mənzə çatdırmaqdır. See you soon. Bye. Bye. Hə, Azər. Bir nəfər var. Sabah onunla görüşməlisən. Onun da borcu var. Təəssüf ki, hə. Yaxşı. Azər, son bir neçə ərzində özümü mənim ən yaxşı adamım elədim. Halalısın. Sən çox ağır işləyirsən. Biraz fasilə ver, gedək bizlə əylən. Sən nə bilsən, ağır işləmək nədir? Adam ol da, sadəcə olaraq sənə kömək eləmək istəyirdim. Emin, bu səfər sən düz deyirsən. Gəl, gedək. Gəl. Atamla danışmamısan. Anam, sən bilirsən ki, onunla söhbət edəndə mən dalaşmaqdan başqa işlə bilmirəm. Atam çox xəstədir. Vəziyyəti yaxşı deyil. Mən də fikirləşirəm ki, bu vaxta qədər o, ağrılarını gizlətmək üçün içirdi. Niyə planların dəyişdi? Bəs universitet necə olacaq? Ana, indi məşğulam. Nazimə mənə elə iş təklif edib ki, onu əldən verə bilmərəm. Açıq danışa, sənin məqsədin nədir? Mən bura sadəcə ödənişi necə edə biləcəyim saxta danışmağa gəlmişəm. Sən məni əvdəliyirsən? Əlbəttə ki, yox. Bəs aşağıdakı o banditlər nədir? Nə bandit?
məhkəməsini necə sala bilərsən? Nə olur? Sən özün yaxşı bilirsən nə olur. Başa düşmədim, mənim pəlbana canlanıb fikirləşmirdim. Bəs onda bankilərə niyə göndərmişsin? Mən heç kim göndərməmişəm. Bəlkə onun kartelizədə borcu var idi. Atamla fikirət əmin sən haqqı dediklər bəlkə də düz imiş. Mənim qarşısından heç nə bilmir. Çünki mən ən balaca qarşısından orada daha yüksəyə qalxdım. Onlar isə mənim dalımca hər yerdə pis danışırlar. Bilsən nə var? Bacarına can qurban. Azər, sənə söyləyəndə çıxma. Getsən bir də qayıtmayasın. Səbirli ol, xüsusilə də ailənlə. O isə yeni yolda incikliklərdən azad olasın. Nərgiz? Azər? Salam. Neçə vaxtdır ingilis dili dərslərində görünmürsən? Məşğul idim. Yaxşı, mən gedim. Nərgiz? Vaxtın varsa gedək kofeyi çək. Sən axı məşğul idin. Çox şey dəyişib. Gedək. Nə olubdu, Azər? Heç nə. Niyə soruşsan ki? Yaxşı, da nə olub? Yenə qız məsələsi. Bilirsən, Azər. Sən həmişə iradəsiz adam olmuşsan. O qız başqa deyil. Onunla həyatım çox maraqlıdır. Bu dünyadan yaxşı dünya var. Pul, hörmət, istədiyin qız. Sən mütləq bir seçim eləməlisən. Ya biz, ya da sən universitet yoldaşları. Eşşək olma, sən imtihanda kəsibsən, paxılıq edirsən. Azər, çıx get. Yaxşı da emin. Xətinə dəymək istəmirdim. İmtihanları çox sarkılsın, keçərsən də. Çıx ki! Səndən evə danışan varsa. Mənə həqiqətin ilə gəlir. Bugün Nazimə qarşı elədiyin hərəkət. Gəlib burada bizə rəftarın. Allah və şükür edə ki, buradasın.